Mən bir məqamı qeyd eləmək istəyirəm. Təxminən 2019-cu il idi. Rusiyada bir kino festival keçirilirdi. Mən də həm də jurnalist kimi də bir mədəniyyət yazarı olaraq o festival haqqında bir məqalə işləyirik. Orada bir festivala düşən filmlərdən biri səhv eləmirəmsə Qarabağdan olan, yoxsa Ermənistanlı olan bir erməni rejissor idi və onun bir filmi düşmüşdü həmən festivala. Filmin adı belə idi, Cənnətə Qapı. Sonradan təbii ki, Azərbaycan Mədəniyyət Nazirliyinin, Azərbaycan tərəfinin təkidi ilə, israrı ilə o film çıxarıldı festivalın baxışından çıxarıldı, göstərilmədi təbii ki. Amma o filmin mən kadrlarına baxdım, fragmentlərə baxdım. Orada Cənnətə Qapı və filmin mövzusu Qarabağ müharibəsi haqqındaydı. Amma məhz indi dayandığım bu yer, bu məqam orada filmin posteri kimi təqdim olunmuşdu və bu yer Cənnətə Qapı, bax belə bir adla və görürsünüz də indi burada təxminən qapı kimi bir yerdə elə bir başqa bir aləmə keçid kimi bir yer kimi mənalandırmaq olar təbii ki bunu. Və mən o filmin kadrlarına baxanda ürəyimdə bir belə bir miskil yarandı ki, biz bu yerlərə indən sonra yalnız erməni rejissorlarının kadrlarında, filmlərində baxa biləcəyik. Bu çox ağırlı bir məsələdir. Mən bu cür düşünürdüm ki, vəssalam da hər şey bitib, bundan sonra biz yalnız bu cənnət yerlərin, ermənilərin də o təsdiqlədiyi, cənnətə qapı dediyi bu yerləri biz ancaq yalnız ermənilərin filmlərində görə biləcəyik. Amma bizim bu düşüncəmizi, bizi yanıltdı bizim rəşadətli ordumuz, Azərbaycan ordusu, bizim bu stereotiplərimizi dağıtdı və bax, mən bir faktı da deyim ki, Azərbaycan ordusu məhz bax, bu yerlərdən, bax, bizim əsgərlər bu yerlərdən qalxıb, gəlib Şuşanı məhz azad ediblər, bizim doğma torpaqlarımızı və buranın əlbəttə füsünkar təbiəti var, amma mən sizi inandırım ki, buranın heç belə bu cür təbiəti olmasaydı da, bomboz səhra olsaydı belə, bura bizi üçün doğma, əziz olacaq idi. Çünki bura vətənimizin bir parçasıdır, vətənimizin bir torpağıdır. Çox şükür Allaha ki, biz indən sonra daha biz bu yerlərə hansısa bir erməni rejissorunun filmində, kadrlarında deyil, özümüz canlı-canlı gəlib görə bilirik və bu xoşbəxtliyi, bu məhz xoşbəxtliyidir. Azərbaycan xalqının hər bir fərdi üçün bu xoşbəxtliyidir, gəlib bu torpaqlarda dayanmaq, görmək. Bu xoşbəxtliyi bizə bəxş eləyən Azərbaycan ordusuna, onun Ali Baş Komandanına, o igidlərə biz sonsuz təşəkkürümüz var. Biz ölüb gedəcəyik, nə bilim, nəsillər dəyişəcək, onların amma adı Azərbaycan tarixində daim Qarabağı azad etmiş bir rəşadətli ordu kimi qalacaq. Yaşasın bu ordu, yaşasın bu xalq, hər zaman bizi uğurlar qarşılasın, hər zaman ordumuz müzəffər olsun. Bax belə. Qardaşlar.